Ölkədudlarından kənarda qanunsuz silahlı birləşmələrinin fəaliyyətində iştirak edən şəxs saxlanılıb. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin saytı məlumat yayıb. Aparılmış araşdırmalar zamanı Azərbaycan Respublikasından vətəndaşı, 1986-cı il təvəllüdlü Cəmalov Orxan Tofiqoğlunun 2014-cü ildə ölkədudlarını tərk edərək İŞİD terror təşkilatının Suriyadakı silahlı qruplaşmasına daxil olması, həmin qanunsuz birləşmənin tərkibində fəaliyyət göstərməsinə dair əldə edilmiş məlumatlar əsasında əməliyyat-istinahat tədbirləri həyata keçirilib. Əvvəllər Orxan Cəmalov Qətala rayon sakini İlqar Mullaçiyevin rəhbərliyi altında Meşə qardaşlar adlı qanunsuz silahlı birləşmənin üzvlərinin ölkə ərazisində terror təxribat aktları törətmə niyyətlərinin qarşısının alınması məqsədi ilə aparılmış əməliyyat-axtarış tədbirləri zamanı yaşadığı ünvanə baxış keçirərkən əl qumbaralar və müxtəlif çaplı patronlar aşkarlandığına görə müvafiq cinayət hüququna məhkum olunub. Orxan Cəmalov azadlığa çıxdıqdan sonra Hanzal ələqəbli Şamin adlı şəxsin dəvəti və köməyi ilə 2014-cü ilin avqust ayında Türkiyə Respublikasına, oradan isə qanunsuzluq lar Suriya Ərəb Respublikasının ərazisinə keçərək həmin dövlətin Raqqa şəhərinə gedib. Orxan Camalovun orada İŞİD terror təşkilatına tabe olan Azəri cemaati adlı qanunsuz silahlı birləşməyə qoşulmasına, həmin cinayətkar qrupun tərkibində təlimlərdə və silahlı münaqişələrdə iştirak etməsinə əsaslı şübhələr müəyyən edilib. 2014-cü ildə, e, avqust ayında Suriya getmişəm, orada cihadə katılma, müsəlman bacı-qardaşlara yardım şey niyyəti ilə <coughs> və getdikdən sonra ora ra, ə jarablı Türkiyə keçmişəm, Türkiyədən Jarablu Cerebliz şəhərinə, Jarablu'dan Rakka'ya getmişəm. 1 ay müddətində orada qaldıqdan sonra oradakı ihtilaflardan dolayı insanların bir-birini öldürdüklərindən dolayı geri qayıtmışam oradan. Geri gəlib Türkiyədə 1.5 gün qaldıqdan sonra yenidən hər şeyin yoluna girdiğini, artı sizin kim, kimliyindən isə bir öldürülmədiyini dəyər etməyə geri dönmüşəm yenidən. Qeyd olunan faktlarla bağlı Dövlət Təhlükəsizlik Xidmətində başlanılmış cinayət işi üzrə Orxan Cəmilov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin cinayətkar birlikdə iştirak etmə və dini məsəbəbləri yayma, dinayenlərin icrası adı altında yaxud dini düşmənçilik, dini radikalizm və ya dini fanatizm zəminində Azərbaycan Respublikasının hüdudlarından kənarda aparılan silahlı münaqişələrə cəlb etmə məqsədi ilə yaradılmış qruplarda təlimlərdə və ya silahlı münaqişələrdə iştirak etmə maddələri ilə təqsirləndirilən şəxsin qismində məsuliyyətə cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qətimdə tədbir seçilib. O, dindirləmə zamanı din adı altında adlandırılaraq həmin bölgəyə getdiyini, orada baş verən hadisələrin dinin əsl mahiyyətinə zidd olduğunu və törətdiyi cinayət əməllərini etiraf edərək səmimi peşmançılıq hissi keçirdiyini bildirib. Hazırda cinayət hüzrə əməliyyat istintaq tədbirləri davam etdirilir.